Bugün əskərə məktub yazmaq həm asandır, həm də çətin. Asan Könüllüləri Təşkilatının əskərə məktub layihəsinin hər mətni salamla başlayır. Əskər salamı ilə. Bugün uşaqdan böyüyə heç kimdən fərqlənmək tələb olunmur. Sadəcə sıravi olmalıyıq. Ön cəbhədə düşmənə atılan güllələrin hədəfə çatması, poç qutusuna atılan bu məktubların sahiblərinə çatmasından asılıdır. Məktub müəlliflərindən kimsə soyuqqanlılığını qorumağı bacarır, kimi isə göz yaşlarına hakim ola bilmir. İgid-igid oğulların şəhid olmasından insan həm üzülür, həm sevinir. Ona görə ki, şəhadətin yüksək zirvəsinə çatırlar. Bu vətən əskərlərə əmanətdir. Mən özüm də əskər olmuşam. Bu torpaqda yaşayırıqsa, hamının bir nömrəli vəzifə borcu odur ki, yaşadığı torpağın sonuna qədər mühafizəsinə qalxsın, sonuna qədər bu torpağı qanın son damlasına qədər, sonuncu nəfəsə qədər qorusun. Mən hesab edirəm ki, hər bir vətənpərvər Azərbaycan vətəndaşı bugün də ordumuza dəstək olmalıyıq, həmrəy olmalıyıq ki, bu çətin günlərin üstəsindən gələ bilək hamımız. Əskərlərimiz üçün ən azından bugün də motivasiya olacaq bir məktub. Yəni bugün də onların yanında olduğumuzu bildirmək üçün bir məktub yazmaq istərdim. Yazılan məktublar Asan Könüllüləri Təşkilatının əskərə məktub layihəsi çərçivəsində cəbhə bölgəsində döyüşən əskərlərimizə çatdırılacaq. Layihə ilə bağlı Asan Xidmət Mərkəzinin könüllüləri və xidmət üçün müraciət edən vətəndaşlarımız tərəfindən vətənimizin keşiyində duran əskərlərimizə mindən çox məktub ünvanlanıb. Bu proqram çərçivəsində asan xidmət mərkəzlərində əskərə məktub köşkləri yaradıldı və vətəndaşlar həmin bu köşklərə yaxınlaşaraq öz ürək sözlərini, öz xeyir dualarını, öz arzularını məktub vasitəsilə qeyd edirdilər və həmin qutulara yerləşdirirdilər. Bugün də bu vəziyyətlə əlaqədar olaraq bizim vətəndaşlarımız hər zaman olduğu kimi bu dəfə də öz həmrəyliyini, öz dəstəyini nümayiş etdirdilər və çox qısa zaman ərzində minlərlə məktub yazıldı və bugün artıq səhər saatlarında minlərlə bu məktublar toplanıldı və bizim könüllülərimiz tərəfindən Tovuza göndərildi. Və ümumiyyətlə mən qeyd edim ki, 4 il davam edən bu layihə çərçivəsində bugünə qədər 90 mindən çox məktub vətənimizin keşiyində duran əskərlərimizə çatdırılıb. Asan könüllüləri bu təşəbbüsün ölkəmizin qazanacağı böyük qələbəyə kiçik töhfə olacağına inanırlar. Xatırladaq ki, təşkilat əskərə məktub layihəsini şanlı aprel döyüşləri zamanı da həyata keçirmişdi.